Almaniya ilə Fransa Ukraynanın bəzi icazələrini artırmaq istəyirlər. Daha dəqiq desək, Ukraynanın Avropa İttifaqının büdcəsinə girişini təmin etməyə çalışırlar. Yəni bundan yanadırlar və bunun tərəfdarıdırlar. Bundan başqa Ukrayna, yəni Zelenski ilə Ukrayna sırasında Kiyev Avropa İttifaqında səs hüququna malik olacaq. Hətta yəni Viktor Orbanın Macaristanda hakimiyyətdən devrilməsindən sonra və Magyarın hakimiyyətə gətirilməsindən sonra Avropa belə deyildi ki, Macaristan axır ki, Avropaya qayıtdılar, amma əslində Macar da eyni şeyləri Ukraynadan o 90 milyardlıq yardım məsələsini, Avropa Birliyinin yardım məsələsində vetonu Orban niyə qoymuşdu? Çünki Avropanın neftlə təmin edən dostluq neft kəmərini Ukrayna tərəfdə zədələnmişdilər və onun təmiri və o neft nəqlinin hasilatının bərpasını tələb edirdi. Macar da həmin şey tələb edirdi. Onu elə təmiri yekunlaşdırıb. Sənə 90 milyardlıq Avropa İttifaqının yardım qərarına veto qoymayaq, yəni yox deməyək. Hər halda Viktor Orban Macaristanın sabiq baş naziri Azərbaycan üçün belə deyək, yaxın dost liderlərdən biri idi. Bütün Türk dünyasının, yəni əsl onlardan biri idi. Atilla nəslindən olan Macarlardan biri idi o və Türk Dövlətləri Təşkilatının da inkişafından yana idi.